Tovuzda gəlin və qaynanası naməlum cismin partlaması nəticəsində xəsarət alıb. Axar Azın reporta istinadən məlumatına görə, hadisə rayonun Əlibəyli kəndində qeydə alınıb. Kənd sakinləri 1961-ci il təvəllüdlü Tağıyeva, Roza Abbas qızı və onun gəlini, 1992-ci il təvəllüdlü Esmirə Xəqani qızı Tağıyeva yaşadıqları evin həyətində çörək bişirən zaman ocağa odun qoyduqdan bir müddət sonra partlayış baş verib. Hadisə nəticəsində Tağıyeva qarın nahiyəsindən, onun gəlini isə əl və üz nahiyəsindən xəsarət alıb. Rusiya qoşunları əsas səylərini Baxmut istiqamətində hücuma cəmləşdirir və Zaporojye, Avdiyevski və Liman istiqamətlərində uğursuz hücuma keçməyə çalışırlar. Axaras xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat verib. Qeyd olunur ki, Rusiya hərbçiləri Kupyansk, Novopavlovski və Xerson istiqamətlərində müdafiəyə keçiblər. Ukrayna və Rusiya arasında müharibədə həlledici məqam bu ilin yazı və yayın əvvəli olacaq. Bu mərhələdən sonra müharibənin bitmə vaxtı barədə danışmaq mümkün olacaq. Musavat.com-un məlumatına görə bu barədə Ukrayna Müdafiə Nazirliyi Baş Kəşfiyyat İdarəsinin nümayəndəsi Vadim Skibitski Delfiyaya müsahibəsində bildirib. Müharibədə yaz və yayın əvvəli həlledici olacaq. Əgər Rusiyanın o zamana planlaşdırdığı böyük hücum uğursuz olarsa, bu Rusiyanın da Putinin də çöküşünə gətirəcək, Skibitski bildirib. Onun sözlərinə görə Rusların Belarusdan Kiyevə yeni hücumu, eləcə də Ukraynanın cənubunda aktiv döyüşlər az ehtimallıdır. Çünki Rusları daha çox Qrım narahat edir. Bahar və ya yazın əvvəli arxada qalanda bəlkə də müharibənin sonu haqqında danışa biləcəyik deyə o qeyd edib. Bununla belə jurnalistin müharibənin 2023-cü ildə başa çatma ehtimalı necədir sualına Ukrayna kəşfiyyatının rəsmisi hələlik çox da uzağa baxmamağı tövsiyə edib. Biz birinci mərhələdən yaz və yayın əvvəlindən keçməliyik. Bu müharibənin nəyə apardığını görürük. Rusiya hərbi rəhbərliyi dəyişib, səfərbərliyin birinci mərhələsi başa çatıb. Rus ordusu yenidən qruplaşmaqdadır. Kəşfiyyatçı analitik həmçinin hesab edir ki, həlledici və ağır döyüşlərin aparılacağı əsas döyüş meydanı iki region rusların tamamilə işğal etməyə çalışdığı Donetsk və Luqansk olacaq. Bizim qiymətləndirməmiz sadədir. Rusiya ordusunun əsas fəaliyyəti Donetsk və Luqansk istiqamətlərinə yönələcək. Onlar əsas vəzifələrini yerinə yetirə bilmədilər. Bununla da qondarma xüsusi əməliyyata Donetsk və Luqansk vilayətlərinin tam işğalına başladılar. Təxminən fevral-mart aylarında bu bölgə uğrunda döyüşlər olacaq. Ruslar Xarkov vilayəti istiqamətində Kupyansk-Svatovo, Kremennaya nəzarəti ələ keçirməyə çalışacaqlar, Ukraynalı kəşfiyyatçı vurğulayıb. Onun qənaətincə əsas döyüş meydanı hər halda Donbasda olacaq. Bunu Baxmut və Solidar uğrunda gedən döyüşlər də təsdiqləyir. Sözsüz ki, Ukraynanın müharibəni uğurla başa vurub, öz dövlət sərhədlərinə çıxması xeyli dərəcədə kollektiv Qərbin, xüsusilə də ABŞ və Almanyanın Kiyevə nə dərəcədə və hara kimi ona yetərli vaxtında hərbi kömək göstərməsindən asılı olacaq. Söhbət indi həm də Ukrayna ordusunun daha uzaq mənzilli strateji silahlar və sistemlərlə, habelə müasir ağır hərbi texnika ilə təchizatından gedir. Nə barədə ki, bir müddətdir ölkənin hərbi siyasi rəhbərliyi aparıcı Qərb dövlətlərinə çağırış eləsə də, hələ ki kifayət qədər həcmdə tədarük edilmir. Çeçen yaraqlılarının lideri Ramzan Kadyrov hiss edir ki, Rusiya prezidenti Vladimir Putinin hakimiyyətdən kənarlaşdırılacağı və ya ölümündən sonra onu çox təhlükələr gözləyir və özünü xilas etmək lazım gələcək. O cümlədən o öz ordusunun müdafiəsinə ümid edir. Yeni Sabah az xəbər verir ki, bunu Rusiyalı müxalifətçi, jurnalist və sosioloq İqor Yakovenko kanalında bəyan edib. O deyib ki, Kadyrov özü üçün artıq ehtiyat hava limanları hazırlayıb. O anlayır ki, Putinin ölümündən və ya hakimiyyətdən kənarlaşdırıldıqdan sonra onu parçalayacaqlar. Kadyrov şübhəsiz ümid edir ki, öz ordusu onu qoruyacaq. Bu adam dollar milyardçısıdır və tamamilə əmindir ki, onun ehtiyat hava limanları vardır. Bu hansısa müsəlman ölkələrindədir, müxalifətçi qeyd edib. Onun sözlərinə görə Kadyrov beynəlxalq siyasət aparır. Bu da ona bir sıra müsəlman ölkələrində özünə sığınacaq tapmağa imkan verəcək. İmumiyyətlə, bu adamlar kifayət qədər səmərəli beynəlxalq siyasət aparır. Faktiki olaraq, hər birinin özünün Xarici İşlər Nazirliyi var. Bu, həm Lavrovdan daha səmərəli hərəkət edən Prigojinə, həm də öz beynəlxalq siyasətini aparan Kadyrova aiddir, Yakovenko deyib. Dünən yanvarın 21-də Amerikanın müharibənin öyrənilməsi institutunun analitikləri Kadyrovla bağlı belə bir iddialı məlumat yayıb. Kadyrov Ukraynada qazi və imamlardan Qafqazın müsəlman əhalisinin Ukraynanın işğal edilmiş ərazilərinə uzunmüddətli köçürülməsi məqsədi ilə sosial şəraitin yaradılması üçün istifadə etməyə ümid edə bilər. Hərçənd hər hansı belə planların olması barədə müstəqil sübutlar yoxdur, İSP iddia edib. Sonradan bəlli olub ki, Kadyrov Ukraynanın müvəqqəti işğal edilmiş ərazilərində
öz təsirini artırmağa can atır. Öz hərəkətləriylə o Krimdə gərginliyi gücləndirir. Görün, ermənilər nə edir? Onlar üçün müqəddəs heç nə yoxdur. Ruslar onlara torpaq verdilər, hər şey verdilər. Bəs onlar əvəzində nə etdilər? Rusları söyürlər, aşağılayırlar. Onlar ümumiyyətlə heç kimə ehtiramla yanaşmırlar. Ermənilər arasında kişi yoxdur. Siz kişi deyilsiniz. Siz əski parçasısınız. Siz bir-birinizə boş-boş böyük Ermənistan nağılı danışırsınız. Gəlin mənim efirimə sübut edin ki, sizin qədim tarixiniz var. Göstərin mənə o tarixinizi, əgər siz kişisinizsə. Qorxursunuz ki, birdən alınmaz. Qorxursunuz ki, romanda daha güclü argumentlər, faktlar var. Özünüz də öz nağıllarınıza inanmırsınız. Konkret az xəbər verir ki, belə bir sensasiyalı açıqlamalarla əslən yahudi olan müstəqil jurnalist, şərhçi Roman Çipin çıxış edib. O verilişində ermənilər haqda daha dəhşətli faktlar açıqlayıb. Siz həmişə kiməsə nəyisə sübut etməyə çalışırsınız, çünki bilirsiniz ki, əslində heç nə yoxdur. Siz heç bir tarixi fakt olmadan nəyisə izah etməyə, dəlil gətirməyə çalışırsınız. Amma bütün bunlar boşboğazlıqdan başqa bir şey deyil. Artıq bütün dünya bilir bunları. Gör nə qədər iblis olasan ki, belə yalanlar uydurasan. Ermənilər dünya üçün nə verib? Hansı tarixi yenilikləri olub? Sizin heç qədim əlyazmalarınız belə yoxdur. Sizin qədim tarixiniz yoxdur. Sizdə hər şey falsifikasiyadır. Siz başqalarının toponimlərini oğurlayırsınız. Erməni sözü belə sizə aid deyil. Siz bu adı da mənimsəmisiniz. Bu adın sizə heç bir dəxli yoxdur, deyə Roman Çipin bildirib. O qeyd edib ki, ermənilər heç vaxt İrəvan xanlığında yaşamayıb. Siz Qafqaz ərazilərində heç vaxt olmamısınız. Başqalarının torpaqlarına gəlmisiniz. Rusların sayəsində başqalarına məxsus ərazilərdə yerləşmişsiniz. İndinin özündə gözünüz başqa torpaqlardadır. Bu isə barbarlıqdır. Siz özünüzü çaqqal kimi aparırsınız. 44 günlük müharibədə İrəvana qaçıb dediniz ki, nəhayət Bakı ilə dialoqa başlamaq lazımdır. İndi yenə başlamısınız Azərbaycanın üzərinə getməyə. Çünki sizi müdafiə edənlər tapılıb. Fransa müdafiə edir sizi. Bütün dünyaya barbar bağırırsınız ki, bizə kömək edin, yardım edin. Bizi öldürürlər, qırırlar, aclığa məhkum edirlər, nə bilim daha nələr. Nə qədər əclaf olasan gərək belə xislət nümayiş etdirəsən, deyə əslən yahudi olan Roman Çipin ermənilərin iç üzünü göstərib. O bildirib ki, azərbaycanlılar ermənilərə yaşamaq üçün torpaq və ərazi veriblər. Amma siz namərdlik etdiniz. Sizə türklər torpaq verdilər. Hələ 15-ci əsrdə hayları yunanlar qırmağa başladılar. Türklər gəlib sizi xilas etdilər. İndi siz bunları nə tez unutdunuz? Siz suriyalılardan qaçdınız. Hara qaçdınız? Bizansa qaçdınız. Orada isə sizi yunanlar qırdılar. Tarixdə ilk dəfə olaraq sizə torpaq verdilər. Türklər sizi qorudular. Əgər səhv etmirəmsə, 1498-ci ildə türklər sizə Vanda torpaq verdilər, cənab ermənilər. Yox, cənab haylar. Onda siz erməni adlandırılmamışdınız. Onda hələ bilmirdiniz ki, siz ermənisiniz. Onda siz hansı dildə yazırdınız? Yunan, türk və başqa dillərdə yazırdınız. 18-ci əsrə qədər siz öz dilinizdə bir kəlmə də olsun yazmırdınız, deyə Roman Çipin əlavə edib. Onun sözlərinə görə Osmanlılarla savaşmaq üçün ermənilərə silahı ruslar verib. Daşnak Sütyun partiyasının tülisi də sizə kim yaratdı? Ruslar.